Salam hörmətli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanın mərkəzində, Heydər Parkının tam yaxınlığında. Təxminən 70 kvadrat metrdən ibarət 3 otaqa düzəlmə mənzildir. Girişdən solda yerləşir uşaq yataq otağı. Sənət kopçadır. Bina 16 mərtəbədən ibarətdir. Mənzil yerləşir 12-ci mərtəbədə. Hamam tuvalet ayrı-ayrıdır. Bura hamam otağıdır. Təmir yekunlaşıb və təmirdən sonra mənzildə yaşayış olmuyor. Dəhlizin, hamam tuvaletin yeri istif oldu. Bina tam yaşayışlı binadır. Kompleksin 2 mərtəbədən ibarət 1500 maşınlıq yeraltı dayanacağı var. Daha sonra burada ikinci yataq otağı yerləşir. İşıq generatorları var, ehtiyat su anbarı var. Buradan keçən mənzilin qonaq otağına geniş və şırlı qonaq otağı var. Qonaq otağından da deməli mətbəxə keçməyə yer var. Buradan da mətbəxə keçirik. Bütün otaqların ölçüləri kifayət qədər iri qalıb. Mətbəxdən də eyvana. Sənət kopçadır, təkrar edirəm, mənzil 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir, 70 kvadrat metrdən ibarətdir. Ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə olun və bizi Instagram səhifəmizdə izləyin. Bundan əlavə sizin də satış əmlakınız varsa bizə müraciət edin. Ən qısa müddətdə satışına kömək edək. Bugünə bu qədər, təşəkkür edirik, sağ olun.